və cənablar, Azərbaycan Respublikasının dövlət himni səslənir. Hər vaxtınız xeyir olsun, hörmətli futbol azarkeşləri U15 ligasının finalı. Bir neçə dəqiqə sonra start götürəcək Neftçi, sabah çempionluğunda mübarizə aparacaq. Oyunu idarə edən hakimlərlə tanış olaq baş hakim Vüqar Həsənlidir, təcrübəli hakimlərimizdən biridir. Premier Liqa oyunlarımızı da idarə edir. Onun köməkçiləri Orxan İbişov və Asif Abdullayevdir. Hakimlərə də, komandalara da bu görüşdə uğurlar arzu edirik. Hörmətli futbol azarkeşləri, qeyd edin ki, bu oyun sizə Azərbaycan Futbol Federasiyası Assosiasiyası tərəfindən təqdim olunur. Dəstəyə görə AFFA-nın baş katibi hörmətli Sərxan Hacıyevə öz minnətdarlığımızı bildiririk. Hakimlər də bu oyunda bir-birlərinə uğurlar arzu edirlər. Komandalar isə xatirə şəkli çəkdirirlər. Bilirsiniz ki, bu oyun ümumiyyətlə uşaq liqalarında sonuncudur. Heyətləri sizin diqqətinizə çatdırıram. Birinci sabahdan başlayırıq. Qapıda 99 Rauf Əyyubov, 21 Əlibəy Mahmudov, 26 Həzrət Səmədov, 7 Karyer Fərzəli, 2 Tuncay Əhmədov, 17 Tunar Ocaqlı, 27 Ağasəlim Abdullayev, 32 Samir Şərifov və qarşılaşma sərt götürüldü. 5 Sinan Mehdizadi, 9 Əli Məmmədov, 23 Kapitan İslam Həsənov, baş məhsli Elmur Zeynalov. İndi isə Fraqma Neftçi. Qapıda 1 Riyad Qaybalı, 5 Əmir Fətiyev, 18 Vidadi Kərimli, 19 Elşən Atakişiyev, 3 Fərid Kərimli, 6 Elvin Vəliyev, 7 Vüsal Kərimov, komandanın kapitanı, 20 İbrahim Məmmədov, 8 Fatih Əskərzadə, 10 Nicat Məmmədov, 11 Elnur Abdullayev, baş məhsil Eldəniz Məmmədov. Sabah hücum durmağa çalışır və küncdən zərbə təyin olunur. Hörmətli futbol azarkeşləri, qeyd edim ki, bu mövsüm ilk dəfədir ki, Neftçinin oyununu sizə təqdim edirik. Ötən mövsüm bir neçə oyunda iştirak etmişdik. Vüsal Kərimov, səhv etməmsə, ötən mövsüm U14 liqasının bombardiri seçilmişdi. Həzrət Səmədov küncdən topu oyuna daxil edəcək.
26 nömrəli oyunçu içəriyə doğru ötürmə birbaşa qapı istiqamətini öndürmüşdü. Yaxşı düşünmüşdü fikri. Əla idi. Ehtiyat oyunçular istiqamətini sizin diqqətinizə çatdırın. Neftçidən başlayaq. 32 İsa Mirzəyev qapçıdır. 12 Nuraziz Əzizov o da qapçıdır. 2 Rauf Abbaslı. 22 Raul Abbasov. 4 Fizuli Musayev. 23 Ömer Bani Paşa. 21 Munis Ekberov. 9 Rüstem Hüseyinli. 17 Ramazan Ramazanov. 14 Nicat Azizli Tadiyev. Topuğunda mübarizə. Cərmə zərbəsini İslam Həsənov yerinə yetirəcək. Komandanın kapıdan içəriyə doğru ötürmə başla kapıya zərbə indirir. Ama kapıcı topun qarşısını kəsir və hücumun davam etməsinə imkan verilmirlər. Fragman. Təhlükəli hücum. Yox, qayda pozulur. Altdan Fərid Kərimli top oyuna daxildir. İçəriyə ötürmə. Fatihin ötürməsi idi. Əli Məmmədov topu uzaqlaşdı. Sabah indi hücum qurmağa çalışır. Samir İslam Həsənov. İslam bir dəqiqədən keçdi. Ötürmə. Samir istiqamətlə yan xəta kimi bayrağı havaya qaldırır. Onun fikrinə görə bu episodda oyundan kənar vəziyyət qeydə alınmalıdır. Amma zənnimcə bilmirəm, hər halda hakimlər bu episoda daha yaxın idi. Bu qeydə alınmır. Neftçi standart vəziyyət yerinə getirəcək. Elşən Atakişir və Nicat Məmmədova topun gerisində. Görək onlardan qapıya zərbəni kim endirəcək? Əmir Fətiyev indi geriyə çəkildi. Hansısa bir ev tapışırığı da izləyə bilərik. Nicat içəriyə doğru qapıcı. Murat Əyyubov ilə çıxaraq təhlükənin qarşısına kəsir. Top meydana tərk edir. Diyad. Yenidən geriyə. Diyad. Gəliyə göndərir. Neftçi sol cinahdan hücum qurmağa çalışır. Vüsal komandanın kapitanı mərkəzi doğru çəkilir. Daha doğrusu mərkəzə doğru ötürmə edir Fatih. Elvin içəriyə ötürdü. Top yox. Əli ilə Nicat Məmmədov topa əli ilə toxundu və sarı vərəqə ilə cəzalandırılır. Maraqlıdır ki, hakim görməsəydi. Altdan Neftçi topu oyuna daxil edir. Elvin Vəliyev topu itirmə fikrində deyil. Neftçi hücum qurmağa çalışır. Nicat. Elşan istiqamət. Elşan sol ayaqlı qapıya zərbə, təhlükəli zərbə izləyirik. Tuncay Əhmədov hücumun cinahı dəyişir. Tumar Ocaqlı sağdan sabah hücum qurmağa çalışır. Tumar başını qaldırdı. İçəriyə baxdı. Ötürməsi İslam burada. İslam qapıya zərbə indirir, təhlükəli zərbə izləyirik. İslam Həsənov 15 liqasının bombardır. Onun aktivində 75 qol var. Neftçinin azarkeşlərini görürsünüz. Onların sayı kifayət qədər var. Onlar bugün öz sevimli komandalarını dəstəkləmək üçün Asqı arenaya gəliblər. Həzrət Sənədov içəriyə ötürmə. Burada qapçı Riyad Qaybal var. O topu ələ keçirilir. Beləliklə Vüqar Həsənli ilk hissənin başa çatdığını bildirir. Bir dəyər vaxtınız xeyli olsun, hörmətli futbol azarkeşlər. Asqı arenada Neftçi sabah final maçının ikinci hissəsi təqdim olunur. İlk hissədən sonra qolsuz bərabərlik davam edir, amma ilk hissədə hər iki komandanın ifasında təhlükəli vəziyyətlərin şahidi olur. Neftçidən Elşən Atakişiyevin bir zərbəsi az fərqlə
kapının yanından keçdi. Sabahda isə İslam Həsənovun zərbəsini qeyd edədim. O da Neftçinin oyuncusu Elşən qədər təhlükəli zərbə ilə yaddə qalmışdı. Ümumiyyə ki, ikinci sırada daha həyəcanlı görüş bizi gözləyəcək. Və qayda pozuntusu qeyd alır. Görüşü ilərdən Yürər Həsənli. Ağasəlam Abdullayev ayağı qalxaraq oyunu davam etdirir. Tuncay Əhmədov topu oyuna daxil edir. Qeyd edim ki, Neftçi yarım finalda Araz Naxçıvanı 2 oyunun nəticəsinə görə 11 hesab ilə məğlub etdi. Hər 2 oyun Türk Hava Yollarında keçirildi. İlk oyunda Neftçi 6-0, cavab oyunda isə 4-1 hesab ilə qələbə qazandı. Sabah isə daha çətin, ümumiyyətlə çempionluğa iddialı Zirəylə qarşılaşdı. İlk oyun Şahan Olimpiyadan kompleksində keçildi və Zirəylilər 1-0 hesablı qələbə qazandı. Cavab oyunu Askarenanın əsas meydançasında baş tutdu və sabah 3-0 hesabı ilə qələbə qazanaraq finala vəsiqə qazanır. Əli Məmmədov Rəsul istiqamətini ötürmək üçün ikinci sərə meydançaya daxil oldu. Ötürmək edilir, amma İslam daha bir çəliyə ötürmə. Neftçi müdafiəçiləri topun qarşısını kəsir. Elmur Ağasəlim ondan top alır. Tumar Ocaqlı içəriyə doğru götürməkdir. Burada isə Riyaddan başqa heç kim yoxdur. Güncəl zərbə Flagman yerinə yetirəcək. Nicat Məmmədov top oyuna daxil edir. Elşən bu iki oyuncu oyun ərzində bir-birdən çox gözəl başa düşürlər. Nicatın önünə düşür top. Nicat içəriyə ötürmə. Bizim kapıya zərbə indirir, təhlükəli zərbə izləyirik. Neftçi təhlükəli hücum qurmaq daha bir gəlmə zərbəsini Neftçi yerinə yetirəcək. Yerdə kapıya zərbə, daha bir zərbə, Fatih'in zərbəsi. Bir anda mənə elə gəldi ki, top kapıya daxil oldu, amma Fatih Əsgərzadə Elşən topu oyuna daxil edir. Geriyə Riyad qaybalır. Əmir Əmir topladı. Bir daha ki hücumun sonu mərkəz Elvin. Elvin üçünün yaxınlayan xəyal oyuncularından biridir. Vüsal ötürmə. Yox, təhlükəli hücum. Hücum devam edir. Elşən. Kimar ondan top alır. Uzun ötürmə. Çodorov istiqamətində. Çodorov sürət yığdı. Çodorov əmin onu yetişə biləcək. Mərkəz istiqaməti qapıya. Zərbə və top qapıya daxil olur. 54-cü dəqiqədə sabah hesabı açır. Bombardir. İslam Həsənov səhnəyə çıxır. 76-cı qolunu vurur, amma nələr baş verdi? Ağasəlim Abdullayev formasını çıxarır. Onun aktivində bir sarı vərəqə vardı. Bəli, hakim görünür ona ikinci sarı vərəqəni göstərir və sabah bir nəfər azlıqda mübarizə aparacaq. Və ikinci sarı vərəqə yəqin ki, Ağasəlimin yadından çıxmışdı onun bir sarı vərəqəsi olduğu. Təkrar bizə təqdim olunur. Ötürmə Tunal Ocaqlıdan gəldi. Əlaydı Çodorov. Sürət yığdı. Mərkədə doğru ötürmə. Burada İslam nəzərsiz qalmışdı və topu qapıdan keçirir. Hakimin də əlavə edəcəyi vaxtı nəzərə alsaq, sabah 30 dəqiqə meydanda bir nəfər azlıqda mübarizə aparır. Hakim bu epizodda qayda pozuntusu qeydə alınır. İrəliyə doğru Çodorov istiqamətində Çodorov topa yetişir. Bəli, yetişir, topu yox.
Elşən topu oyundu sert şəkildə. Yəqin ki, hakim buna görə soda babı Muhammed Bəli sarı vərəqə dərmə zərbəsini Nefçi yeni yetirir ama bir elə də təhlükəli zərbə hesab olunmur. Rauf Əyyubov topu qüvvətli zərbə ilə əri göndərir. Sabah daha bir gün qurmağa çalışır. Muhammed Çodorov topu yox heç meydanda saxlamaq fikrində deyildi. Sabah 1-0 hesabı da öndədir. İslam Həsənov buna qədər 75 gol vurmuş demək olar. Altdan topuna daxil edilir. Demək olar ki, İslam Həsənov hər oyunda rəqib qapısına yol tapıb, üçün cərbəsini sabah yerinə yetirəcək. Çobarov yox. Rəsul Hacızadə Zirəylə oyunun qəhrəmanı topu oyuna daxil edəcək. Bu oyunda da Elnur Zeynalov onun ikinci sıra döyüş attı. İtirmə edilir. Yox, şimdi əksizim qurmaq üçün əvvə bir şanslar görək. Nefçi bundan yox, hücum bir qədər yəngili Tunar Ocaqlı. Və indi Tunar Ocaqlı meydana tərk edir. Bugün sabahın heyətində ən yaxşılardan biri də o idi və qolun vurulmasında çox böyük əmək olmuşdu. Tunar Ocaqlı meydana tərk edir. Onun yerinə Səhər Ceyhun Kazımzadə oyuna daxil olur. Yeşilin bərabəri cəhətləri davam edir. İbrahim Məmmədov İbrahim bir rəqibin keçisi avvalca hərəkətlər indi qapıya zərb olacaqmı yox? Zərbə bir qədər gecikdi. Bəlkə də Ramazan elə ilk cəhətdə topu qapıya göndərməli. Rauf isə topu indi əlinə götürür. Emir Fətiyev Nefçinin hücumuna başlaya bilər. Klagman Çok istedir. Elvin yox, çöbür oyun yox, takim davam edir. Nicat Nicat içəriyə doğru ötürməkdir. Qapısı Rauf Rauf Əyyubov topu qüvvətli zərbə ilə rəvi göndərir. Təxminən görüşün sonuna 2 dəqiqə vaxt var. Yudar Həsənli ikinci set 5 dəqiqə əlavə edindi. Növbəti qayda kuzuncusu Emil Məmmədov və yəqin ki Emil qırmızı vərəqə ilə bəli cəzalandırılır. Sabah 8 nəfərdən mübarizə aparacaq Emil Məmmədov. Sonradan oradan sonra daxil olmuşdu. Bu isə Nefçinin son şansıdır. Əmir Fətiyev o da yerə gələcək. Riyad Qaybalı topu oyuna daxil edəcək. Sonuncu dəqiqədir. 5 dəqiqənin daxilinin 6-cı dəqiqəsi başlayıb. Əmirdən oyunda qapçı Raul Abbaslı sağdan və top meydana tərk edir. Vüqar Həsənli isə final deməyə səsləndirir. Sabah 15 liqasında Azərbaycan çempionudur. Sabah komandası Avto 15 liqasının 2022-2023-cü illər mövsümünün qalibi olur. Təbrik edirik. Hörmətli futbol azarkeşləri, qarşılaşma başa çatdı. Sabah futbol ailəsinə çempionluq münasibətlə təbrik edirik. Nefçi isə bundan sonraki oyunlarda uğurlar arzu edirik. Ümumiyyətlə, bu Nefçinin son şansı idi. Bütün yaş qruplarında hətta Nefçinin əsas komandası belə bu mövsüm Azərbaycan çempionu
ola bilmədi U13 ligasında. Ona qədər onsuz baxarlar yoxdur. U13 ligasında sabah Neftçini 2-0 hesabla məğlub etdi. U14-də Qarabağ çempion oldu. Neftçi 3-cü pillədə gümüş mükafatla başa vurdu. Sabah gümüş Qarabağ isə qızıl medalı qazandı. U16-da U17-də sabah çempion oldu. Bizə ayrılmış vaxt burada başa çatır. Hörmətli futbol azarkeşləri, sağ olun, salamat qalın, növbəti mövsüm görüşmək ümidilə.